Əhalisinin böyük əksəriyyəti əkinçilik və maldarlıqla məşğul olan Goranboy rayonunda suvarmada problemlər olmasın deyə Cənab Prezident İlham Əliyevin tapşırığı əsasında ötən il 60 yeni subartizyan quyuları qazılıb. Onlardan 52-si artıq fermerlərin ixtiyarına verilib. 4 quyu keçmiş təmas bölgəsində olan kəndlərdə yerləşdiyi üçün işlər biraz yubansa da hazırda qazma işləri davam etdirilir. Daha 4 quyuda isə son tamamlanma işləri aparılır. Pazarlı, Tapqara, Qoyunlu, Qarqucaq kəndlərində qazılası 4 ədəd subartizyan quyusunda qazma işləri başa çatdırılmış, hal-hazırda son tamamlama işləri aparılır. Bunlar da yaxın gələcəkdə nasos aqregatları quraşdırılaraq istismara veriləcəkdir. Və bundan sonra həmin 60 ədəd, göstərilən 60 ədəd subartizyan quyusunun suvarma əhatəsində yerləşən 2400 hektar əkin sahələrinin suvarma suyu ilə tam təminatı deməkdir. Fermerlər uzun müddət yaranmış problemin aradan qaldırılması üçün Cənab Prezidentin tapşırığı əsasında yeni işə salınmış subartizyan quyularının hesabına problemin aradan qaldırılmasından çox razı olduqlarını bildiriblər. Göründüyü kimi bu sahə 48 hektardan ibarətdir. İndiyə qədər bu sahənin suvarılmasında çox çətinliklər çəkirdik. Bizdə də təbii su olmadığına görə biz ancaq subartizyan quyularına istifadə edirdik. Ona görə də vaxtı-vaxtında suya bilmirdik. Amma indi göründüyünüz, bax bu gördüyünüz bu artizan ölkə başçısı Cənab İlham Əliyevin sərəncam məsələsində vurulmuşdur. İndi vaxtı-vaxtında göründüyü kimi sahələrimiz sulanır. Arpamızın, buğdamızın ikinci göy suyu vurulur hal-hazırda. Qeyd edək ki, 2020-ci ildə Goranboy rayonu üzrə suvarılan 37.500 hektar sahənin 32.500-ü subartizyan quyularından çıxarılan su ilə, 500-ü isə nasos stansiyalarının vasitəsilə ötürülən su ilə suvarılıb. Suvarılan sahələrin 2796 hektarı pambıq sahəsi olub ki, ondan da 9723 ton məhsul əldə edilib. Taxıl sahəsi üzrə suvarılan sahə 21,430 hektar ərazini əhatə edib. Burada məhsuldarlıq 67.700 ton taxıl olub. Ötən il subartizyan quyuları və nasos stansiyası üzrə 156.000 kilovat saat elektrik enerjisi sərf olunub və 34 milyon kub su çıxarılıb. Təmir olunan nasos sayı 638-dir. Məhsuldarlığını itirmiş 10 quyu isə bərpa olunur. Bu ilki ədəd aqregatın əsaslı təmiri, 895 ədəd subartizyan quyusuna tələb olunan ehtiyat hissələrinin alınması, 8 ədəd məhsuldarlığını itirmiş quyuda yeni lülə qazıntıları ilə yanaşı elektrik təsərrüfatının yenilənməsi, həmçinin quyu başlıqlarının betonlanması və ətrafın çəpərə alınması üzrə tender elan olunub.